Azərbaycanda qadınlara qarşı zorakılığın hansı halları mövcuddur? Buna qarşı ictimai səviyyədə, hökumət səviyyəsində hansı mübarizə üsullarından istifadə edilir? Azərbaycanda gender əsaslı zorakılıq mövcuddur. Təbii ki, bunu etiraf edirik və bu hesabatlarda da görünür. Bu, məişət zorakılığı və insan alverinə qarşı baş verən zorakılıqlardır. İnsan alveri problemi ilə bağlı baş verən zorakılıqdır və ölkədə bununla bağlı mübarizədə yadınıza gəlirsə 2006-cı ildə gender qadın-kişi bərabərliyinə dair qanun qəbul oldu və onun içərisində bir çox bəndlər var ki, bu cinsiz zorakılıq iş yerində cinsiz təhriflər və digər məsələlərə eyni zamanda qadın-kişi bərabərliyini həyata keçirilməsi öhdəliyini götürür o qanun və eləcə də 2005-ci ildə insan alverinə qarşı mübarizə haqqında qanun qəbul olundu ki, bu da gender əsaslı zorakılığın əsas tərkib hissələrindəndir və 2010-cu ildə məişət zorakılığının aradan qaldırılmasına dair qanun qəbul oldu. Demək, gender əsaslı qadın-kişi bərabərliyin aradan qaldırılması ilə bağlı gender haqqında qanun deməzdim ki, çox işlək qanun oldu və biz kifayət qədər ondan bəhrələnə bilmirik. Amma insan alverinə qarşı mübarizə haqqında qanun kifayət qədər işləy oldu və 2004-cü ildə hətta ilk milli fəaliyyət planı qəbul oldu. Ondan sonra artıq 3-cü milli fəaliyyət planı qəbul olunur ki, onun da icrasında demək olar ki, bütün müddəalar həyata keçirilir və icra olunur. Məişət zorakılığı haqqında qanun 2010-cu ildə qəbul oldu və Nazirlər Kabinetinin bir sıra qərarları oldu. Lakin orada da hələ kifayət qədər qanunun icrasında müəyyən boşluqlar var ki, onun icrası tam həyata keçirilməsində boşluqlar var. Reallıqlar nədir? Qanun bir yana. Bəs reallıqlar nədir? Reallıqlar odur ki, doğrudur biz deyirik ki, məişət zorakılığı haqqında qanunda hələ ki, kifayət qədər icra mexanizmi yoxdur və amma buna baxmayaraq dəyişikliklər var və bu dəyişikliklər odur ki, ictimaiyyət bu barədə məlumatlıdır. 102 xidmətinə kifayət qədər çox zəng vuranlar var. Polisin münasibəti kifayət qədər əvvəlkindən fərqli olaraq məişət zorakılığı qurbanlarına dəyişib. Yəni artıq dinləmə var, qeydiyyata götürmə var, ekspertiziyaya göndərmə var, bu cür faktlar var. Lakin bu təhlükəsizlik məsələləridir və yaxud belə deyək, bəzi prosedur qaydalar var ki, onların icrası hələ tam kamil deyil. İl ərzində nə qədər insan məişət zorakılığına məruz qalır təxminən? Bu, əslində, kifayət qədər görünən odur ki, haradasa 2000, 3000, 1000 nə qədər bu dövlət statistikasının dövlət statistikasının verdiyi məlumatlardır. Amma biz bilirik ki, elə insanlar var ki, müraciət etməkdən qorxur, polisə müraciət etməkdən çəkinir və yaxud ictimailəşdirməkdən çəkinir. Bu, o şəxslərdir ki, fiziki zərər alıb və xəstəxanaya gedib və yaxud vəziyyətə ağır olub, o halda ekspertizaya verdikdən sonra bu faktlar qeydə alınıb. Amma ümumən götürəndə, məsələn, psixoloji zorakılıqla bağlı biz hələ bir dənə cinayət məsuliyyətinə cəlb edilən adam görməmişik. Çünki bunun indikatoru yoxdur. Hansı formada sübutlar toplayıb məhkəməyə verəcəksən ki, mən illər uzun psixoloji zorakılığa məruz qalmışam. Yəni, bunun üçün mühit də yoxdur, nə mənada. Biz ailə qurarkən indi-indi tibbi müayənədən keçirik. Amma bizim ailələr ailə quranda kifayət qədər başdan ayağa tibbi müayənədən keçib, bir 5 ildən sonra hansısa psixi problemləri olanda, filan olanda sübut edə bilmir ki, mən psixoloji zorakılıq zəminində bu vəziyyətə düşmüşəm və yaxud digər xəstəliklər qazanmışam. O cümlədən məişət zorakılığından qazanılmış xəstəliklər olur ki, Ümumi Dünya Səhiyyə Təşkilatının belə bir siyasi var. Hələ bizdə məsələn onunla bağlı konkret siyahı da yoxdur ki, bu cür işlər hələ var, mövcuddur, olacaq və bununla bağlı işlər aparmaq lazımdır. Bəs fiziki zorakılıqla bağlı faktlar necədir? Fiziki zorakılıqla bağlı faktlar qeyd olunur. Orada yüngül xəsarət var, ağır xəsarət var. Yüngül xəsarət olanda cərimə ilə nəticələnir, ağır xəsarət olanda cinayət məsuliyyəti ilə. Məsələn, bizdə mühafizə orderinin tətbiqi məsələsi var. Mən məsələn, o mühafizə orderinin tətbiqinin effektini görməm, nə mənada görməm. Çünki orada uzun müddətli və qısa müddətli mühafizə orderinin tətbiqindən söhbət gedir. Lakin qısa müddətli mühafizə orderinin tətbiqi verilir icra hakimiyyətlərinə. Və ümumiyyən bizim ailə modelində, məsələn, hesab edin ki,
10 nəfər ailə üzvü var, lap olsun 5 nəfər bu rayonlarda əsasən. Və sənə gətirib mühafizə orderini tətbiq edirlər və sən o evdə yaşamalısın o mühafizə orderinə. Və ya kişiyə deyirlər ki, və yaxud qaynanaya deyirlər ki, sən 100 metr, 200 metr bu evə yaxınlaşa bilməzsin. Və ailənin digər üzvləri o qadına necə münasibət göstərəcək? Və mən daim bununla barədə düşünürəm ki, bizim ailə modelimiz üçün nə qədər effektlidir və biz məsələn qısa müddətli mühafizə orderini bütün dünyada polis tətbiq edir. Bizdə isə icra hakimiyyəti tətbiq edir və icra hakimiyyəti polis qədər, kifayət qədər təsirə malik deyil və çəkinməyə meyilləndirmir adamı. O baxımdan biraz bu məsələdə mən narahatam. Yerli media insan alveri və eyni zamanda fahişəliyə cəlb etməklə bağlı məlumatlar dərc etməkdədir. İnsan alverini yaradan əsas amillər nədir? Eyni zamanda qadınları və insanları fahişəliyə cəlb edən əsas amillər nədən ibarətdir? Buna qarşı hansı işlər görülür? Yəni, artmaqda davam edir, azalmaqda davam edir. Mən sizə deyim, media ilə bağlı ilk növbədə fikrimi bildirim. Mediada bu sahəni yaxşı bilən, yaxşı jurnalistlər də var. Eyni zamanda insan alveri, cinayəti ilə mübarizə aparmağa maneçilik törədən saytlar və jurnalistlər də var. Dağlarda hansısa faktlar olur. Məsələn, bununla bağlı xüsusi quruma müraciət edib cinayətin üstünü açmaqda əməkdaşlıq etmək əvəzinə həmin hadisəni qabaqcadan verir və cinayətkarın gizlənməsinə səbəb ola bilir. Yəni burada media işçiləri hər hansı insan alveri faktını müəyyən edirsə, onu işıqlandırıb məlumatı yaymaq yox, dərhal xüsusi quruma məlumat verməlidir və birgə bu cür məsələlərin arasını qaldırmalıdır. Hətta bəzi hallarda yaxşı əməkdaşlıq cinayəti açmaqda dezinformasiyanı verir. Fikri yayılma bu cür məsələ. Əsas faktlardan danışır. Faktlar insan alveri cinayəti ilə bağlı kifayət qədər bu dəqiqə işlər aparılır və bu işlər həm əməyin istismarı, həm də cinsi istismarla bağlı, məcburi əməklə bağlı insan alverinə qarşı mübarizə baş idarəsinin saytında çox şəffaf şəkildə aşkarlanmış cinayətlər və cinayət məsuliyyətinə cəlb etmiş şəxslər barədə məlumat verilir, təbii ki, rəqəmlərlə. Lakin fahişəliyə cəlb etmə hələ ki, gündəmdədir. Bununla bağlı mübarizədə müəyyən reydlər keçirilir və o şəxslər müəyyən edildikdən sonra ki, fahişəliyə cəlb edir, qeyri-hükumət təşkilatlarının reabilitasiya mərkəzlərinə istiqamətləndirir. Təbii ki, bu istiqamətləndirmək könüllülük məsələsidir. Şəxs əgər reabilitasiya prosesində iştirak etmək istəyirsə, o qalır və həyatını dəyişmək üçün tədbirlər görür. Faktlarla, müraciət ilə faktlarla qədərdir? Məsələn, insan alveri sahəsində eyni zamanda fahişəliyə cəlb etməklə bağlı beynəlxalq belə bir termin var. Əgər vəzifəli şəxs cinayət məsuliyyətini məsuliyyətə cəlb edilməyibsə də, deməli, mübarizənin effektliyi o qədər də yüksək deyil. Azərbaycanda bununla bağlı faktlar mövcuddurmu? Vəzifəli şəxslər, sərhəd rəhbərləri, sərhəddə keçid məntəqələrində olan insanlar, yəni vəzifəli şəxslər, eyni zamanda ölkə daxilindəki vəzifəli şəxslər bununla bağlı cinayət məsuliyyətini və yaxud məsuliyyətə cəlb edir. Bu məsələ həmişə gündəmdədir və müzakirə predmetidir və belə bir ictimai rəylə fikir var ki, bu insan alveri cinayətinin arxasında vəzifəli şəxslər durur. Mən istəsəm mi deyim? Mən məsələn insan alveri qurbanları ilə həmişə müsahibə götürürəm və onların qiymətləndirməsini aparıram. Belə faktlar mənim qarşıma çıxmıyor. Amma statistikada bir neçə il bundan qabaq bir nəfərin, aeroport işçisinin hansısa bir məsələdə iştirakı nəzərdə tutulmuşdu, iştirakı qeydə alınmışdı və onda ona qarşı cinayət məsuliyyəti qaldırıldı və onun işdən çıxarılması və məsuliyyətə cəlb olunması həyata keçirdi. Burada bilirsiniz məsələdir, belədir. Ola bilsin bir şəxs bilavasitə iştirak edə bilər. Nə mənada? Məsələn, bizdə Azərbaycanda belə bir xüsusiyyət var. Kimsə zəhv vurur. Sən alın, mənim kimisə keçir, kömək ilə oradan keçsin. Və bilməyərəkdən iştirak var. Və məqsədli, buradan gəlir götürmə məqsədi daşıyan əməllər var. Şəxsən mən belə bir faktları görməmişəm ki, məsələn, kimisə bu zərər çəkmiş desin ki, flankəsin arxasında flankəs var. O başqa məsələdir ki, insan alverçilərinin belə deyək də ənənəvi bir yanaşması var ki, polislə çox yaxınam və polis mənə dəstək verir, istənilən halda sənin belə deyək, həbs elətdirəcəm, qorxusur falan edir.
fahişəliyə cəlb etmə, yəni fərdi qaydada olur, yoxsa kütləvi şəkildə digər restoranlarda, deyək ki, polisin və digər hüquq mühafizə orqanlarının nəzarət etdiyi məkanlarda baş verir? Fahişəlik qanundan təqib olunmur. Və bu hamının gözünün qarşısında təbii ki, polisin də, məhkəmənin də, digərində gözünün qarşısında baş verir. Yəni kimsə öz bədənini müstəqil şəkildə satırsa, buna görə cinayət məsuliyyəti yoxdur, cinayət təqibi yoxdur. Bu baxımdan bizim hamımızın, sizin, mənim, digərlərinin gözü qarşısında biz görürük ki, 28 tərəfdən hansı barlarda və yaxud masaj salonunda kimsə öz bədənini təklif edə bilər. O başqa məsələ ki, bundan bağlı kimsə fahişəliyə cəlb etsin, ondan qazanc əldə etsin. Bu da 2013-cü ildə qanunvericilikdə cinayət məcəlləsində daha sərtləşmə ilə özünü göstərdi ki, əvvəlki illərdə biraz yüngül cəza idi, 3 ilə qədər idi, biraz da daha ağır cəza idi. Vəzifəli şəxslərin yəni icazəsi olmadan əməyin istismarı baş verə bilərmi? Azərbaycanda belə hallar nə qədərdir və nə qədər məsuliyyətə cəlb edilən insanlar? Nəzərə alsaq ki, məsələn, bir çox hallarda özəl şirkətlərdə və özəl şirkətlərə ucuz əməkçi qüvvəsi axtarır və yaxud bu bizim vətəndaş da ola bilər, əcnəbi vətəndaş da ola bilər, müqavilənin olmaması baş verə bilər. Yəni şəxsən qanunsuz keçmə halları. Sərhədi qanunsuz keçmə bilmirəm. Yəni çünki vizaların növləri var da. Var turist vizası, var bir də var sərhəd pozma. Sərhəd pozma ilə bağlı mənim qarşıma çıxmıyor belə bir fakt. Amma viza ilə gəlib və uzun bir müddətdən sonra, viza müddəti bitdikdən sonra qalıb burada işləyən şəxslər mövcud olub ki, onlarla bağlı da, məsələn, mən bilirəm ki, bir neçə hətta Daxili İşlər Nazirinin sığınacağında Rusiyadan olan, Qırğızistandan deyəsən var idi. Kişilər var idi ki, onlar gəlib uzun müddət burada qalmışdı, viza müddətləri bitmişdi və onlar əməyin istismarına məruz qalmışdılar. Zorakılıq hallarının qarşısının alınması üçün yəni və reabilitasiya sayəsində QHT-lərin rolu nə qədər mühümdür, nə qədər var? Və onların maliyyələşməsində, onların təhsisində maniyələr, problemlər varmı? Bu reabilitasiya prosesi, bilirsiniz, bizdə bir var bir neçə təşkilat ki, reabilitasiya prosesində uzun müddətli fəaliyyət göstərir. Məsələn, 2002-ci ildən biz təşkilat olaraq sığınacağın saxlanılması, idarə edilməsi ilə məşğul oldu və ilk sığınacağı idi. 2010-cu ildə, 2011 idi deyəsən, Azərbaycan Uşaqlar Birliyində uşaqların. Amma bizdən də öncə, 99-cu ildə Ümid Yeri uşaqlarla bağlı sığınacaq var idi ki, orada uşaqların saxlanılması, reabilitasiya prosesi baş verirdi və Gəncədə təmas təşkilatının nəzdində sığınacaq açıldı. Bu, aradası 2013-cü ildə baş verdi ki, orada da insan alveri qurbanları və məişət zorakılı qurbanları sığınacaqda saxlanılır və müxtəlif xidmətlər alır. Kifayət qədər reabilitasiya prosesinə təsir göstər. Və bir də Ailə Uşaq və Qadın Problemləri üzrə komitənin 11 rayon üzrə Ailə Uşaq mərkəzləri var və onlar sadəcə olaraq müxtəlif məsələlərin, hüquqi və psixoloji problemlərin həlli ilə məşğuldurlar. Orada sığınacaqlar mövcud deyil və bu yalnız bu qeyd etdiyim təşkilatların nəzdində olub və bir də Azərbaycan Miqrasiya Mərkəzinin nəzdində kişilər üçün, miqrantlar üçün və insan alveri qurbanları olan kişilər üçün sığınacaq mövcud idi. Hazırda bilmirəm, davam edirlər yoxsa yox. Amma yəni, bax, bu olan sığınacaqlar buydu. 2006-cı ildə isə Daxili İşlər Nazirliyinin nəzdində təhlükəsiz sığınacaq fəaliyyətə başladı və hələ də davam edir. Orada təhlükədə olan müəyyən dövr, reabilitasiya dövrünü keçən insanlar qalır, sonra onların reinteqrasiyası qeyd edilərə keçir. O ki, qaldı maliyyə məsələsinə, artıq bir neçə ildir qanunda dəyişiklik baş verdiyindən kifayət qədər çətinliklərimiz mövcuddur və baxmayaraq ki, məsələn, bizim təşkilat akreditasiya olunub, Sosial Müdafiə Nazirliyinin akreditasiyadan keçib və faktiki olaraq qanunla biz bu sığınacağın saxlanılması, idarə edilməsi məsələsində qeydiyyatdan keçmişik, lakin maliyyə məsələsi çox çətin hələ ki baş verir. Yalnız Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurasının maliyyə dəstəyi olur. Bu da sığınacaq saxlamaq üçün kifayət qədər belə
real deyil. Amma məsələn, hələlik hökumət Beynəlxalq Miqrasiya Təşkilatı ilə əməkdaşlıq edir. Bəzi mütəxəssislərin əmək haqqının ödənilməsi, sığınacağın saxlanmasında hələ ki bu dəstək var. Ümid varıq ki, qanunda biraz yüngülləşmə baş verəcək və bu cür təşkilatların fəaliyyətinin dəstəkləməsi həyata keçiriləcək. Sığınacaqlar bəs edirmi? Yəni regionlarda yalnız Gəncədə Gəncə şəhərində bir sığınacaq var, o da Bakıdan təxminən 360-370 kilometr qərbdə yerləşir. Cənub, şimal və digər regionlarda, cənub-şərq regionlarında sığınacaqlar var mı? İnsanlar nə edilir? İnsan alverinə qarşı mübarizə haqqında milli fəaliyyət planının, 3-cü milli fəaliyyət planında məhz bu məsələ öz əksini tapıb. Eləcə də məişət zorakılığının qarşısını alması haqqında qanunda nəzərdə tutulub ki, regionlarda sığınacaqların tikilməsi və yaxud onların fəaliyyətinin dəstəklənməsi, kadr potensialının gücləndirilməsi, təlimlərin keçirilməsi, lakin hələ bu müddəa kifayət qədər yerini tapa bilmir. Amma maraqlıdırlar. Yəni, mən hiss edirəm, görürəm söhbətlər zamanı. Görünür, bundan bağlı hələ milli fəaliyyət planının belə deyək, sonuna o qurumlar bir-birinə əməkdaşlıq edir. Yəqin ki, bu dediyiniz kimi qərb, şimal, cənub bu bölgələrdə belə sığınacaqların açılması nəzərdə tutulub və olacaq. Mən ümid edirəm. Var indi? Hazırda ölkədə 5 sığınacaq var. Uşaqların erkək nigahdan çəkindirilməsi, küçədə yaşayan uşaqların reabilitasiya sahəsində hansı işlər görünür? Amma deyim ki, statistika rəqəmləri var idi. Azərbaycanda çoxlu sayda uşaqlar erkən nigahdan doğulublar. Bax, bu faktlar da var. Bunun qarşısının alınması üçün hansı işlər görünür? Erkən nigah bilirsiniz, latent gedən baş verən hadisədir. Məsələn, etiraf eləmək lazımdır komitə, kifayət qədər Heydər Əli fondu bununla bağlı maarifləndirmə işləri aparırdı və yaxud çaqlar çəkilirdi, müəyyən tədbirlər həyata keçirilirdi. Amma baxın, keçən il deyəsən cəmi, dəqiq deyə bilmərəm oxuduğu məlumata görə, 3 cinayət məsuliyyəti olmuşdu deyəsən ölkənin nikahla bağlı. Amma komitənin hesabatında deyəsən bu rəqəm daha böyük görünürdü. Məsələn, 3000-ə qədər erkən nikah qeydiyyatı almışdı. Bu erkən nikahların qeydə alınması məsələsində daha çox uşaq dünyaya gətirəndə baş verir, müəyyən olunur. Onacaq bu proses qapalı keçir. Və baxmayaraq ki, bu tədbirlər həyata keçirir, baxmayaraq ki, mətbuatda, televiziyada erkən nikahın qurbanlarının faciəvi həyatları verilişlərdə görünür. Amma insanlar yenə də bu sahədə öz evlatlarını erkən ərə verməklə onların həyatını həm təhsillərini, həm gələcəklərini məhdudlaşdırırlar. Demək olar ki, hüquqlarını məhdudlaşdırırlar. Və hələ də bizdə o stereotiplər var. Kimisə ailə işinə qarışmama, o qız onun ata sahibidir, ata necə istəsə ondan davrana bilər, istəyər ərə verə bilər və biraz bu müdaxilələrdə hələ ki, stereotiplərdən asılıyıq. Yəni, qanunu rəhbər tutub, hansısa qonşu gedib şikayət vermir və yaxud o qızın həyatını xilas eləməyə cəhd göstərmir. Və bir də bu əxlaq normaları məsələsi gündəmdə çox pis formada yayıldığından əksinə bir xilas yolu kimi bunu görürlər. Erkən nikahı, məsələn, hansısa əxlaqı, mənəvi dəyərlərə yolunu azmayır. Kimsə onu yoldan çıxartmamaqdan ötürü, yəqin ki, ailə yaxşıdır və ailə qursa yaxşıdır. Bu düşüncə ilə bu məsələlərə müdaxilə etmirlər. Və mən hesab edirəm ki, bu iqtisadi məsələ deyil, bu daha çox mənəvi əxlaqı problemlərdən qorxub evladlarını erkən ərə verən insanların düşüncə tərzidir. Bu isə əksinə bir fəsad törədir. Həmin insanlar məhz çox ağır vəziyyətə düşür. Həmin qadınlar bəzən insan alıcı cinayətlərinə, bəzən insan belə deyək, əxlaqsızlıq məşğul olan, bunu təşkil edən adamların əlinə düşür. Bəzən isə çox ağır həyat şəraiti yaşayır. Çox sağ olun gəldiyinizə görə, təşəkkür edirəm. Siz sağ olun.